olan kənd sakinleri dörd gözlə yolumuzu gözləyirdilər. Bizi görən kimi isə ürəyi dolu sakinlər fürsətdən istifadə edib qarşılaşdıqları problemləri bir-bir dilə gətirdilər ki, bəlkə vəziyyətlərini görüb onlara bir gün ağlayan tapıldı. Şingədulanlıların canlarını boğazına yığan əsas problem kənddə mavi yanacağın olmamasıdır. İş o həddə gəlib çatıb ki, onlar bu kələkötür yolların vəziyyəti ilə belə barışıblar. Tək istədikləri odun doğramaqdan canlarını qurtarmaqdır. Bir sözlə evi necə isindirək dərdi Şingədulanlıların gecəsini gündüzünə qatıb. Ancaq qaçırıq o çapar dibindən, bu çapar dibindən odun yığmağa, mal təzəyik sallıq peçə. O da yanmır, tüstünə, yəni zulümünə, zulümünə yaşayır. Yoxdur, bak görsən bu boyda kətdə yoxdur bir dənə ağac. Yəni o da ki ancaq qaza görədir. Qaz yoxdur, ağac da yoxdur. Yaşadıkları kendi unutulmuş bir adaya benzeden müsahiblerim deyir ki, qonşu kentlerdə qaz xətti var. Mavi yanacaq kəndin bir adımlığına qədər gəlib dayanıb və sanki onlara gözdağına çevrilib. Səhər durduğu biz idman edirik, yəni odun tapmaq üçün. Gedirik çəpər diblərinə, gedirik misal üçün odun zərnədən mal təzəyi yığmağa, gətirib peşlik yandıraq, heç olmasa bir çay orada qızdıraq özümüz üçün. Biz çox əziyyət çəkirik. Valla 89 yaşım var. Kimə yalvarım mən bir peçi salsın, təzə yığsın, ancaq sizdən, kömək sizdən istəyirik. Bu kənddə 50-yə yaxın ailə yaşasa da, əhalinin çoxunu yaşlı sakinlər təşkil edir. Şəraitsizlik ucbatından kənddəki gənclər ya Lənkərana, ya da paytaxt Bakıya üz tuturlar. Belə olan halda köməyi olmayan yaşlı sakinlərin çəkdikləri əziyyət də ikiyə qatlanır. Elə müsahiblərim Leyla ana və Qərbxan babanın da heç yerdən dəstəyi olmadığı üçün qarı qoca hər gün əl-ələ verib həyətlərində təzək tədarükü görürlər ki, axşam evdə soyuqdan donmasınlar. Bunu ayaqlıyor, boş var dönüm. Qaz olsa, aziyyat çəkmər o qaxı. Bunu quridiyor, aparıyor da orada kuş koyuyor, ondan qışda onu yandırıyor. Bir kere papaltar, hamamı da sarıyor tazakla, tandırı tazakla. Bak, bak, görsem bir terpat edin, bir quridiyor, kökünü tandıra çelap sürür. Kişi çekmeye, nana çeker, nana çeker. Keşer sağlıyor. Yəni uzun sözün qısası Şingədulanlıların günü gün deyil. Yaxşı bəs Lerik rayon icra hakimiyyəti bu məsələdən xəbərdardı mı? Xəbərdardısa nə kim addımlar atılıb? Elə bu suallara cavab tapmaq üçün birbaşa olaraq üst tutduq Lerik rayon icra hakimiyyəti.